Allah deyir ki, hər şey sevgi idarə eləsə, hər şey yaxşı olar, həyat gözəl olar. Üç gün bütün münasibətlər ərbəyində sevgi idarə eləyir, görürsünüz, cəmat əl çəkmir. Xoşbəxtlidir başdan ayağa, ləzzətdir. Allah səni sevir, varlıq aləmi səni sevir. 4-5 nəfər sevməyə də bilər, heç qanunu qaratma, qoy sevməsinlər. Nə ehtiyacın var ki sənin? Mədinədə Allah qismət eləsin, yaxşı vaxtda gelib ziyaret eləsin, belə maskada falan da yox. Yaxşı şəraitdə gelib ziyaret eləsən oranı. Hənnanə sütunu var. Hacılara aparanda biz onu göstəririk həmişə ki, bu hənnanə sütunudur. İndi o sütunun yerində əvvəl taxtadan olub da məscid. Taxtadan bir sütun olub. İndi də dəyişir, amma yeri bəllidir də haradır. Necə yaranıb o sütun? Peyğəmbər xütbə oxuyanda sütuna söykənib danışarmış. Əlini tutub suya söykənib danışarmış. Bir gün sahabələr minbər düzəldi Peyğəmbərə ki, ya Resulallah, ayaq üstə çox dayanırsınız, əyləşin buradan, minbər də biraz hündür düzəldir ki, adamları rahat görəsin. Minbərdən danışın, Peyğəmbər də razılaşır, deyir, yaxşı. Peyğəmbər həmişə ki, o sütuna söykənir, indi minbər düzəldiblər, keçir minbərə çıxmağa, sütunun yanından keçəndə sütunun nalə səsi qalxır. Sütundan fəryat səsi qalxır. Cəmat da məsələn, bəsirətli deyil ha bütün adamlar. Amma hamı eşidir. Bəsirəti bağlı adamlar da eşidir. Sütunun səsini necə eşitmiyorlar? Adi halda eşitmiyorlar. Amma sütunun naləsi o qədər şiddətli olur ki, eşidirlər. Yəni, sütun artıq o mənəvi aləmdən səsi gəlir, maddi pərdələr də yırtır. Görün, nə qədər həsrəti var bu sütunun. İndi biri ola bilə mənə qulaq asır, deyə nağıl danışırlar, deyir ki, sütun ağlayır. Bilirsiniz, nağıl deyil, bu bizim varlıq aləmindən xəbərimiz yoxdur. Allah deyir, yusəbbihu lillah mafis samavati və mafil ərz. Yer, göy Allaha təsbih deyir. Hamısı şuurludur. Sadəcə səndə şuurun ali dərəcəsidir. Sütunda, daşda, aşağı dərəcəli. Amma şuur var. Bir nalə eləyir. Hamısı eşidir. Deyirlər, ya Resulallah, elə bir sütun ağladı. Dedi, bəli. Deyir, sütun da ağlayar. Deyir, bəs nə elə ağlayır, elə hər şey ağlaya bilər. Ona görə ağladı ki, dedi, da Peyğəmbər mənə söykənmir. Çıxıb minbərdə danışacaq, mən o şərəfdən məhrum oldum. O şərəfdən məhrum oldum. Eşq aləmdə təsəvvür eləyin, yolundan gedirsən, bilsən ki, bu sütun, bu daş, bu dağ, bu bulaq məni sevir. Aləm belə bir aləmdir. Siz hiss eləmirik biz bunu. Hamısı Allahın yaratdığı daxı. Allah eşqi ötürüb hamısına. Bildiniz? Sadə izahı budur. Eşkin mənbəyi o deyil, səni sevir. Ha? Hər şeyi sənin üçün yaratmayıb, sənə olan sevgini hopdurub, nə yaradıb, hamısına paylaşdırıb. Hamı sənin sevginlə vardı, var olub. Bu qədər saadətdə məsələ. Deyir, ondan sonra Peyğəmbər bu ilə kifayətlənmədi. Hamı hədisi bura qədər eşidib. Biz də hədisdə bura qədər danışırıq ki, bu hususundakı ağlamışdı, amma sonrası var. Peyğəmbər buyurur ki, siz möminlər. Mən heç, mən Peyğəmbər. Siz möminlər bilirsiniz ki, indi sizin üçün bir cənnət var. O cənnətdə sizin üçün hazırlıq görən mələklər var. Siz yaxşı işlər gördükcə, orada da nəsə eləyirlər sizin üçün. Deyir, onların sizin həsrətinizdə elədikləri nalələr bu sütundan daha şiddətlidir. Cənnət sizin üçün ağlayır yəni. Adam inanacaq buna, nə vaxt inanacaq? Adam inandırmaq istəyir ki, sən bu qədər sevilənsən, sən. Biz elə bilirik ki, bizə dəyər verən yoxdur, gəzirik cəmatın sənə. Bizi sayan kimdir? Sən Allah deyir ki, cənnət səni gözləyir və bu sütundan çox nalə eləyir. Adam əziz olduğunu hiss eləsə, çox şeylər düzələr. Çox şeylər. Bu şəxsiyyətsizliklər var, adamdan görsən, özünə dəyər vermir, ona görə eləyir. Bilsə nə qədər dəyərlidir, yaraşdırmaz, deyə mən gör kimin məşuquyam, Allah məni sevir. Gör kimin sevgilisiyəm, sevdiyəm, istədiyəm. Mənə yaraşmaz bu. Deyir ki, cənnət bax belə nalə çəkir. Sevgiyə bax, gör nə qədər əzizsən. Yer, göy, cənnət, aləm, bütün mələkut aləmi sənin aşığındır. Çünki Allah bir dəfə elan edib ki, mən hər şeyi sanvızı buna görə yaratmışam. Və mən bunu sevirəmsə, Allahın ki, varlığı sevgidir, o sevgini paylaşdırıb da, bir daha deyirəm, o hər bir hüceyrə o sevginin daşıyıcısıdır, sənə qarşı sevginin. Şah da sənsən, varlığın şahı sənsən.
Biz məhəbbət suyu içində böyüməliyik, buğda kimi, düyü kimi, buğda kimi, düyü kimi. Ona görə deyir, evdə uşaqlara məhəbbət göstərin ki, ailə məhəbbət çeşməsi olsun. Məhəbbət çeşməsi olsun. Təhlükə, o sos deyirlər, təhlükə, həyəcan təbili çalmaq lazım ki, ailələri dağıtmaq istəyirlər xaricdən. Əsas sevgi ocağını dağıtdınsa cəmiyyət çox böyük faciələrlə rastlaşacaq. Burada alimlər, gənclər var ki, mən bilirəm, bəziləri tədqiq edir. Bütün aqressiyaların deyir, cinayətkar oldu, filan kəs. Narkoman oldu, üzr istəyirəm, narkomaniyaya qurşandı filan. Əsasən də aqressiv hərəkətlərin qaynağını axtarırlar, 99% hallarda ailəyə qayıdır. Haçansa ailədə aqressiya görüb, o işsiz ötüşmür. Bütün dillər cinayətlərin 99% tədqiq edirsən, o deməkdir, bütün gün döyüblər. Bir dəfə də, 5 dəfə də aqressiv davranış onun iz buraxır, sabah haradasa özünü buraxır, göstərir cəmiyyətdə. Ailələrdə ona görə ailə institutunu hədəf alırlar ki, ailə dağıldısa eşq yoxdur, məhəbbət yoxdur. Məhəbbət çatışmazlığı, böhranı yaranır. Bu arada danışırsan, deyir ki, cəmaatı yatızdırırsan eşqlə, cəmaatı məhəbbətlə yatızdırırsan, belə deyək də, yox ki, acizliyidir eşqdən danışmaq. Mən cavab verirəm ki, eşqdən böyük qüdrət var, düşmənin eşqdən başqa nədənsə qorxusu var. Sən düşmən deyirsən, düşmənin qabağına nə silahla çıxa bilərsən? Nə ilə çıxa bilərsən ki, düşməndə o yoxdur, sən nəyin varsa onda da var. Bir şeydə o ilişir qalır ki, sən bu dinin insana aşıladığı o eşq, məhəbbət orada tərk silah olurdu. Belə ən böyük qüdrət mövzusudur mənim danışdığım. Qüdrətin də elə qaynağı budur. Bugünkü dünya düzəni var, ha? Qərb dəyərlərinin əsasında formalaşan dünya düzəni. Onu bir cümlə ilə tərif eləmək istəsən, deyərəm ki, bu düzən eşqin qənimidir. Sevgi düşmənidir bunlar. Deyir, filan şey liberalizmdə yaxşıdır, filan şey. Bu liberalizmin paradigması kökü eşq düşmənçiliyi üzərindədir. Mənfəət üzərindədir, yəni. Sevgi düşmənçiliyi üzərindədir. Sevgi olsun, sonra nəhyəz münkər deyilə, tənqid deyilə. Tənqidin mənası nədir? Mən səni çox istəyirəm, istəmirəm sən bunu eləyəsən. Başqa məna gətirdin ona, o tənqid deyil, o düşmənçilikdir, o kin küdurətdir. Sən o zaman rahat tənqid eləyə bilirsən ki, sevgi ilə ürəyin dönür, deyirsən, mən səni çox istəyirəm və istəmirəm sən bunu eləyəsən. Orada hətta sərtlik də olsa, o başa düşəcək ki, sən sevgidən eləyirsən. Bəli, tənqiddə bəzən sərtlik lazımdır, razıyam. Bəzən qaşqabaqlı, amma sevgidən qaynaqlanan əsəb, bildir? Sevgidən qaynaqlanan narahatlıq. Necə ki, sevdiyin adama ərk eləyirsən, sevdiyindən ona qaşqabaq göstərsən, o da hiss eləyir. Cəmiyyətdə sən hətta bəzən sərt də nəyəsə tənqid eləsən, arxasında sevgi deyənibsa tənqid olunan hiss eləyəcək ki, bu adam məni çox sevir deyə. O da nadir halda adam əsəbi tənqid edilir. Tənqidi yumuşaq şəkildə eləyərlər. Əsasən istisna hallar var ki, orada bəzən ərk eləyib, sevgidən qaynaqlanan qaşqabaq ola bilər ki, oyla bəlkə onu, amma məqsəd nədir? Mən səni çox istəyirəm, sən düzələsən. Qaşqabağım da buna görədir. Üzündən öpməyim də buna görədir. Hər şey eyni mərkəzdən, eyni kökdən qaynaqlanır. Bu cür tənqid qəbul olunandı. Ona görə bizim tənqidlərimiz qəbul olunmur ki, bizim tənqidlərimizdə aqressiya var, bizim tənqidlərimizdə kin küdurət var. Biz haradasa özümüzü reallaşdıra bilməmişik, nədənsə əsəbi gəlib əsəbimizi adam axtarırıq onun üstünə tökməyə. Otururuq gözləyirik, kim bir dənə cəmiyyətdə səhv eləsin ki, içimdə yığılan əsəbi onun üzünə töküm, adını da qoyum din davası, adını da qoyum mən tənqid eləyirəm. Ona görə bizim tənqidlərimiz də təsir eləmir. Cəmaat dəhşətə gəlir, deyir, bu nə insanlardır, bunlar nəyin davasını aparırlar, belə haqq davası aparmazlar. Qarşısındakı insanın namus söyüşünə qədər söyür, deyir ki, mən dindaram, mən haqq davası aparıram. Başa düşmədim mən bu nədir, bu təzə çıxıb, bu necə yanaşmadır. Bu necə dindarlıqdır? Anlamaq olmur, başa düşmək olmur.
İnsan fitreten sevilmək istəyir. Özü də istəyir ki, bir dənə olsun, təkcə, tək sevilsin. Allah biz üzrə nə deyir hədisi qudsi də? Deyir, mənim bəndəm, sən ki, gelib dua edirsən, münacat edirsən, dua eləyəndə belə deyir, ey mənim tək olan Allahım, tohidin şərtidir də, Allahı tək biləsən. Deyir, mən də cavab verirəm ki, ey mənim tək olan bəndəm, tək olan bəndəm. Yəni, ikimizi ibsat. İkimizi. Bəs bu saat milyonlarla adam gecə yatmayıb ibadət edir. Allahdır da bu. Allah hər adamdan tək-tək ola bilir. Deyil, ona görə Allah qoymuşuq da adını. Özü-özünün adını qoy ki, Allah. Allah bu deməkdir. Səndən başqa deyil fikirləş ki, heç bir bəndəm yoxdur. Mən bir dəfə bunu demişəm. Qiyamət günü biz qəbirdən qalxanda birinci şey ağlımıza gələn bu olacaq. Sən demə, məndən başqa Allahın işi gücü yox imiş. İşi gücü mənəniymiş, hər saniyə məni izləyirmiş, görürüm, bəndəmin qanı qaraldı, neynim kefi kökəlsin, neynim filan. Sən deməm, sən dərdin sərin mənim, valla belədir. Allahın başqa işi var, başı haradasa başqa şeyə qarışıb, sən qalmışsan. Deyir, sən hələ biraz yola ver mənim de, elə deyil. Hər saniyə sənləndir, hər an sənləndir, ancaq sənlən. Getmirsən qapısını intizarı çəkir. Deyir, bir qapıma gələndə susuz adam həlak olur, su axtarır. Birdən səhrada ölənə yaxın görür ki, də canı çıxır, su tapır, necə sevinir. Allah deyir, bəndən mənim qapıma gələndə elə sevinirəm. Elə sevinirəm. Bəzilər deyir, bu nə deməkdir? Allahın ehtiyacı var. Mənim Allahın mənim namazıma nə ehtiyacı var? Bu adam sevgi görməyib. Başa düşmür ki, hər şey ehtiyacdan olmur. Sevgidən olur. Onun ehtiyacı yoxdur. O səni sevir, istəyir ki, sən onu ibadət eləyəsən. Sən valideynin sənin yaxşılığı var. Sən bir dənə yaxşı iş görmüsən, hə? Valideynin istisi yox, soyuğu yox. Kiməsə nəsə bir yaxşı iş görmüsən, getmişsən yaxşı qiymət almışsan. Valideynin ehtiyacı var, sən qiymət ver, amma sevinir, niyə? Ehtiyacsız ol-ola Allah sevinir, çünki sevir səni. Bunu başa düşmək çətindir. Allah sənin namazına sevinir, ona görə yox ki, namaza ehtiyacı var. Ona görə ki, görür ki, sənin ehtiyacda olduğun əməli sən yerinə yetirdin. Səni sevir, o sevinir sənin əvəzindən. Adam inansın ki, Əhl-i Beyt məni sevir. Xanım Zəhrəyə görə danışıram, bunların hamısını. Həzrət Zəhrəyə görə danışıram. Onlar məni sevir, məni gözləyir, qapısında gözləyir. Allahla təksən, Peyğəmbərin yanında təksən, Həzrət Əlinin yanında tək övladsan, tək. Hamı da desin, burada mən təkəm, yanılmayıb. Hamı da deyə bilər. Demə o qədər adam gedir o ziyarətə. Hər ənin öz yeri var. Gecə duranda atan ondan övladı olar, deyir, hərəsinin öz yeri var. Allahın da bu qədər bəndəsi var, hər ənin sənin də öz yerin var, öz yerin, sən filan kəsin. Öz yerin var Allahın yanında. Biz sevgi böhranı yaşayırıq. Çox ciddi sevgi böhranı yaşayırıq. Biz bilməliyik ki, Allah bizi sevir, Peyğəmbər sevir, yer, göy sevir. Bizim əməllərimiz niyə imam zamana təqdim olunur? Peyğəmbərə təqdim olunur. Niyə də niyə? Estağfurullah, güdür görsün, maraqlıdır. Görün, bu nə günah eləyib, bizim kimidir onlardakı. Görün, onun günahlarını qurdalıyor. Nicarandır, sevir, nicarandır. Deyir ki, gətirin, baxın bunun əməllərinə, milyardların əməlinə baxa bilir, bəli. Necə olur? Bəs Əzrail bir anda nə qədər milyonlarla insan canını ala bilir, necə alır? Deyir, bu şirkdir, yaranmış bunu eləyə bilər bəzilərdir. Yaranmış Əzrail bir anın içində nə qədər can alır. Hədislərdə var, süfrədən bir şey götürmək kimi donsun. Eyni zamanda 100 dənə şey götürə bilir. Göydən bu qədər yağış yağıra milyonlar üçün. İmam bir anın içində milyonları eşidə bilmir. Milyonları eşidə bilir. Milyonları eşidə bilir və nicarandır səndən, əməllər və baxır ki, gətir ilahı mənə təqdim elə, mən onun əvəzindən üzr istəyim, bəlkə onu bağışlayasan, bəlkə onun günahlarından keçəsən. Bu sevgidən doğrudur, bu sevginin nəticəsidir.